saat əvvəl Millət Vəkili Siyavuş Novruzovun fikirləri cəmiyyətdə müzakirəyə səbəb olmuşdu. Milli Məclisin deputatı qeyd etmişdi ki, aldıqları maaş heç ayın sonuna yetmir. Aldıqları maaşın böyük əksəriyyəti dərmanlara, yemək puluna və təhsil haqlarına gedir. Əksəriyyətinin kirayə və kredit borcları var. Belə olan halda təkcə vəzifəli şəxslərin deyil, sadə vətəndaşların da aldıqları maaş və onların miqdarı maraq mövzusu olur. Ortaya belə bir sual çıxır, vətəndaşların aldıqları maaş onlara kifayət edirmi? Vallahi yox. Bəli. Yox. Yəni biraz. Qan eləyir mi? Yox. Bəli, bəli. Hal-hazırki vəziyyətim üçün qan eləyir. Çünki mən günümüzün şərtlərindən götürəndə subayam. Subay adamı aldığım maaş qan eləyir. Amma ailəli olsam bu çox çətin, qan eləməz. Bəs maaşını sən kənara qoya bilirsinizmi? Lazım olanda, ha. Büdcənizdən əlavə istirahət etmək üçün imkan qalır mı? Hə, Antaliyada gedib istirahət eləmək üçün almıram da o maaşı. Yəni o ona çatmır. Azərbaycan daxilində istirahət eləyə bilirəm. Əmək haqqınızı ən çox nəyə xərcləyirsiniz? Kommunala, evə, yeməyə, içməyə, ərzağa. Bəs maaşınızı kənara qoya bilirsinizmi? İndiki dövrdə yox. Xeyr. Yəni istədim bir büdcə yaradım, yığım, amma xeyr yığa bilmədim. Büdcəniz bəs sizə əlavə istirahət etmək üçün imkan verirmi? Yəni əgər ailəmin köməyi olmasa, heç qanı eləməz məni. Amma yəni mənə ailəm də kömək olur deyə öz büdcəmi ancaq özümə xərcləyirəm, yəni belə. Əmək haqqınızdan çox nələrə xərcləyirsiniz? Evə xərcləyirəm ən çox. Maaşınızı bəs kənara qoya bilirsinizmi? Xeyr. Əmək haqqımızdan ən çox xərclədiyimiz bizim ərzaq, geyim, söz də başqa heç nə, ancaq bunlara. Xeyr, hardan? Elə şey olur ki, maaşdan kənara qoyaq, mümkün olan şeydir o. Ərzaq girirsən bir dənə mağazinə, bir dənə torba alsan, 14-15 manata baxırsan 2-3 dənə şey var içində. Ən çox elə kommunal niyə gedirdi ya qızım? Işıq pulu, su pulu, qaz pulu, transport, nəqliyyat. Bundan da sonra ərzağa. Yerdə qalan da qalır bizim üçün şor, çörək, qənd, çay. 25 il stajla 327 manat pensiya alıram. O da hesabını böləndə çatmır. Əl-ələ, baş-başa. Maaşınızdan bəs kənara qoya bilirsinizmi? Haradasa 3-də 1-in belə. Bəs maaşınız sizə əlavə istirahət etmək üçün imkan verirmi? Hələ ki, yox. Evə xərcləyirəm, pal-paltara xərcləyirəm, məktəbə xərcləyirəm. Xərcləyirik də, amma çatır, şükür Allaha. Hər şey yaxşıdır. Bəs əmək haqqınızdan kənara qoya bilirsinizmi? Yox, yox, yox. Kənara qoya bilmirik, amma belə dolanış vardır. Qoya bilirik, əlbəttə ki. Bəs büdcəniz sizə əlavə istirahət etmək imkan verir? Yox, kuryer işləyirsənsə istirahət eləmək çətin olur. Yox, mümkün deyil. Çox az, nə deyim, belə deyim də, çox məsafəyə az qazanc verir, o da ki, sən sərf eləmir. Amma məcbur işləyirik də yəni.